Hörmətli həmvətənlərim, hər kəsi salamlayıram. Xahiş edirəm, şayələrə heç kim inanmasın. Məni heç kim tutmayıbdır, heç bir yerə aparmayıblar. Evimə heç bir polis gəlməyib, heç bir deport qərarından mənim xəbərim yoxdur. Sadəcə olaraq ermənilərin əlində alət olmuş separatistlərin və Azərbaycan diasporasının yaymış olduğu təxribat xarakterli xəbərlərə inanmayın. Mən çox böyük bir təəssüflə bildirirəm ki, bu xəbərləri Azərbaycanın bəzi səhifələri də yayınlayanlar. Kimə istinad edirlər? Separatçılara və ermənilərə. Azərbaycan diasporasına isə heç bir sözüm yoxdur. Onlar ermənilərin əlində alətdirlər və bir daha da bunu sübut elədilər. Mən açıq bir şəkildə hər kəsə açıqlayıram ki, məni heç kim tutmayıb, heç kimsə məni həbs eləməyib, heç bir tədric xanaya məni salmayıblar, heç kimsə evə gəlməyib, heç bir axtarış olmayıb. Sabahları, bazar günü ənənəvi canlı yayınında saat 21:00 Bakı vaxtı ilə 20:00 Moskva vaxtı ilə bütün hər şeyi açıqlayacağım. Sağ olun, gecəniz xeyrə qalsın.